Baxaq, boşluğa uyğun gələn doğru ifadələri seçin. Qida zəncirində produsentlər redusentlərdən sonra yerləşir. Bu fikir yanlışdır mı? Produsentlər redusentlərdən sonra yerləşir. Belə bir şey deyirik. Hər bir halqadan sonra redusent gələ bilər, amma produsent redusentdən sonra yox. Produsentlər deməli lap əvvəldə yerləşir. Ona görə bu fikir yanlış fikirdir. Sonra konsumentlər produsentdən əvvəl gəlir. Xeyr, produsent gəlir, sonra konsument gəlir. Bu fikir də yanlış fikirdir. Redusentlər hər bir halqadan sonra yerləşir. Bəli, bu fikir doğru fikirdir. Konsumentlər redusentlərdən əvvəl. Deməli, konsument redusentdən əvvəl gəlir. Bəli, çünki konsument gəlir, ondan sonra redusent onları sürtmüş olur. Bu da doğru fikirdir. Produsent hər bir halqadan sonra yerləşir. Xeyr, redusent də hər bir halqadan sonra yerləşən produsent deyil. Ona görə doğru cavabımız burada B variantı olacaqdır. Hansı sırada verilmiş bitkilərin müvafiq olaraq mənşə mərkəzləri müvafiq olaraq deməli Amerika və Asiya qitələrində yerləşir. Burada baxdığımız zaman təbii ki ananasla yemişi götürə bilərik. Ananas Amerika qitəsində, yemiş isə Asiya qitəsində yerləşir. Cavab B variantı olacaqdır. Növbəti sualımız qalıqları ilk dəfə Avropada tapılıb, qaşdı yastıqları olmadığı. Qaşdı yastıq yoxdursa demək söhbət Kromanyondan gedir. Onsuz da burada aydın nitqi də vardır. Demək söhbət Kromanyondan gedəcək. Ona görə cavabımız A variantı olmuş olacaqdır. Sonra yetkin insan orqanizmində X, Y, Z vəzlərinin sayının cəmini tapın. Testosteron deməli bunlar toxumluqlardır. Cəmi 2 dənə olacaqdır. Adrenalin də böyrək üstü vəzidir. Bu da 2 dənə olacaqdır. Parathormon qalxana bənzər ətrafdır. Bunda sayı 4 dənə olacaqdır. Hamısının birlikdə cəmi isə 8 eləyir. Cavab deməli C variantı olacaq. 5-ci sualımıza baxaq. Hüceyrənin həyat sikli mitozun fazlarında baş vermir. DNT ikiləşməsi mitozun fazasında baş vermir. Bu interfazda baş verir. Bölmə vətənin əmələ gəlməsi, bölmə vətənin əmələsi profazdan başlayır. Sitoplazmanın bölünməsi, bu da telofazda olur. Mitoxondrin ikiləşməsi də interfazda baş verir. Bu da mitozda baş vermir. Deməli doğru cavabımız burada da A variantı olmuş olacaqdır deyəcəksiniz. Sonra keçdik 6-cı suala. Ağciyərləri heyvanların ən qədim tənəffüs orqanı saymaq olar mı? Olmaz. Çünki ilk dəfə tənəffüs orqanı əmələ gəlir həlqəvi qurtlarda da olan tənəffüs orqanı qəlsəmələrdir deyəcəksiniz. Onlar çıxdıq. Olmaz çünki ilk tənəffüs orqanı protozoa erasında əmələ gəlmiş qəlsəmələrdir. Doğru cavabımız B variantı olmuş olacaqdır deyəcəyik. 7. Əgər hər hansı bir populyasiyada bütün fərdlər böyük əksəriyyət qocalmışdırsa, təbii ki, populyasiyada cavanların sayı az, qocaların sayı çoxdursa, bu populyasiya azalmağa doğru gedəcəkdir. Deyəcəksiniz, ona görə deyirsiniz ki, populyasiyada say azalmağa doğru gedəcəkdir. Cavab edir B variantı. 8-ci sual, səhli bitkidə krasinqover baş verə bilər deyir. Krasinqover baş verə bilər harda? Məsələn, erkəkçilik tozluğundakı tozcuq əmələ gələrkən, bəli. Çünki meyoz nəticəsində mikrosporlar əmələ gəlir. Ona görə doğru cavabımız A variantı olacaqdır. Məlumat RNT haqqında səhv mülahizəni müəyyən edin. Tərkibində guanin azot əsaslarının sayı həmişə sitozin azot əsaslarının sayına bərabər oldu. Xeyr, həmişə bərabər ola bilməz. O DNT deyildi ki, guanin sitozin bərabər olsun. Məlumat RNT bir zəncirdir, bərabər ola bilməz. Ona görə cavab A variantı götürəcəksiniz. Sonra qara və ağ rəngli ada dovşanların çarpanında alınan nəsli neçə faizi boz ada dovşanları təşkil edər? Tükün rəngi qeyri, iki qeyri allel genlərlə müəyyən olunur deyəcəyik. Bu verir bizə cəmi iki qamət, yəni bir C, bir də kiçik A, bir də kiçik C, kiçik A-nı verəcəkdir. Bu da bizə verəcəkdir C, A, bir də təbii ki verir kiçik C, kiçik A-nı verir. Məsələn, böyük C, kiçik C, böyük ya kiçik A. Böyük C, kiçik C, kiçik A, kiçik A. Kiçik C, kiçik C, böyük ya kiçik A. Bir də kiçik C, kiçik kiçik A, kiçik A. Buradan görürsünüz, boz rəng olan sadəcə olaraq burada bir dənəsidir. Yəni 25% bizə deməli boz rəng vermiş olacaqdır deyəcəksiniz. Sonra doğru cavabımız ona görə D variantı eləmiş olur deyirik. Sonra keçdik növbəti sualımıza. Müvafiq olaraq X və Y-in yerinə yazıla bilər. Bədən müvazi tənzimləyir. Bədən müvazini tənzimləyəcəkdir. Bu olacaqdır beyincik. Bədən temperaturunu tənzimləyir. Bu da olacaqdır ara beyin. Ona görə biz beyincik və ara beyin deyəndə cavab D variantını götürəcəyik. Geoxronoloji cədvələ əsasən meydana çıxma arzulığını düzün.
Meydana çıkma arızalığı birinci siyanobakteriyalar, yani gözyaşı yosunlar. Ondan sonra yaşıl yosunlar meydana çıktı. Sonra plaonlar meydana çıktı. Ondan sonra çılpak tohumlar meydana çıktı. Sonrası ört tohumlar. 3, 2, 4, 5, 1. 3, 2, 4, 5, 1 doğru cevabımız, yani Y varyantı olmuş olur. 13. sualımıza bakalım. 13. sualda drozofil milçeli zigotu əmələ gətirən hüceyrələr. Zigotu əmələ gətirən hüceyrələr gametlərdir. Gametlər bir-birindən birləşir, diploid olan zigotu əmələ gətirir. Ona görə də gametlərdə haploid dəstə malikdir. Haploid xromosom yığımına malikdir cavabı. Doğru cavabdır. Hansı bənddə təbii seçim üçün irsi material verən dəyişkənliklər qeyd olunmuşdur? Geriz dəyişkənliyi irsi material vermir. Modifikasiya dəyişkənliyi geriz dəyişkənlikdir. Yalnız mutasiya tək ola bilməz. Nisbətli dəyişkənlik, modifikasiya dəyişkənliyi ola bilməz. Kombinativ dəyişkənlik və mutasiya hər ikisi də irsi material verirlər. Cavab B variantı olur. Monomerik glukozadır. Deməli, biz burada karbohidratı götürməliyik və mürəkkəb karbohidratı götürməliyik. Ona görə də doğru cavabımız C variantı. Selluloza monomeri glukozadır. İnsanın onurğa beyninin döş şöbəsindən 12 cüt sinir çıxacaqdır. Lap gözəl, yəni 24 dənə sinir çıxmış olur. Bu sinirlərin sayı onurğa beyindən çıxan bütün qarışıq sinirlərin sayının neçə faizini təşkil edir? Onurğa beyindən isə ümumilikdə götürəndə 31 cüt sinir çıxacaqdır, deyəcəksiniz. Ümumilikdə 31 cüt, yəni 62 dənə sinir əgər 100% isə, 24 dənə isə x faizdir. Ona görə biz burada 24-ü 100-ə vurub 62'ye böldüğümüz zaman 38 tam 10'da 7 cevabı alırız. Ona göre doğru cevabımız burada eriyor, D variantı. Sonra 17. sual. Verilmiş gıda zincirinde konsümetlerin sayı ile konsümet 1, 2, 3 tane konsümet var burada. Konsümetlerin sayı ile gıda zincirine canlıların ait oldukları alemlerin. Bakırız bitkiler alemi. Bunlar birlikte heyvanlar alemi. Bu ise bakteriler alemi. Üçün üçədir. Üçün üçədir, birin birə deyir. Cevap A variantı olur. Təkamül nəzəriyyəsinə görə daha əvvəl mövcud olmuşdur. Daha əvvəl mövcud olmuşdur deyərkən biz de birinci belə deyirik. Qədim əcdaddır. Təbii ki, qədim əcdaddan sonra deməli bunlardan əmələ gəlir birincisi parapiteklər. Parapitekler özleri başlangıç verir Gibbona, Arangutana ve Diyopiteke. Diyopitekler de başlangıç verir Gorillaya, Şimpanzeye ve Avstopiteke başlangıç verir. Demek bunların içerisinde en kadimi parapitek. Parapitek de burada olmadığı için demek en kadim götüreceği hansını? Diyopiteki götüreceği. Demek doğru cevabımız buradan C variantı olmuş olacaktır. 19. sual. Uyğunsuzluğu müəyyən edin. At nəşəyə qatır bu doğrudur. Arxarla merinos, arxar merinos doğrudur. Yaqla qara mal qaytaq doğrudur. Buğda çovdar doğrudur. Ağ balıq cökə besterdir. Bu ropşa deyil. Bu səhv verildi. Doğru cavabımız Y variantı olacaqdır. 20-ci sual. Qarın boşluğunda yerləşir. Axacağı yoxdur. Hormon hazırlayır. Aha. Axacağı yoxdursa, təbii ki biz burada nəyə götürürük? O zaman börək üstü vəzini götürdük ki, bu qarın boşluğunda yerləşəcək və axacağı olmayacaqdır. Amma mədəaltı vəzin axacağı var, qaraciyər axacağı var, timus ümumiyyətcə deyəcəksiniz ki, qarın boşuna yerləşməyəcəkdir, yumurtalıqlar da qadın boşuna yerləşməyəcəkdir, deyəcək, həm də axacağı da var yumurtalıqlarında. Cavab B variantı olmuş olur. 21-ci suala keçək. Ehlers-Danlos diaqramında uyğunsuzluğu müəyyən edin. Meyvələri kiçik və turşdur. Bu Kitaykaya aiddir, doğru verilib. Soyuğa davamlı Kitaykaya doğrudur. Alma sortu her ikisi doğrudur. Meyveleri iri ve şirindir. Bəli, doğrudur. Befle Kitayka sortu alınarken bu bitkinin tozcuğundan istifadə olunmuştur. Hayır, burada ata bitki kimi Kitaykanı götürübdür. Sarı befleri ana bitki kimi götürüb. Ona göre 5 cevabı yanlış yerleştirilmiştir burada. Ona göre 5 burada olmalıydı. Cevab Y variantı olur. 22. Bədəninin qopmuş hissəsindən tam orqanizm inkişaf edə bilmir. Yəni hansında fragmentasiya getmir. Fragmentasiya getməyən kərtənkələdir. Cavabımız Y variantı olacaqdır. Çovdarla yumşaq buğdan çarpazlaşmasında alınan hiddin dözsüzlüğü karbondioksit aradan kaldırılmıştır. Kaldırılsın. Tamam. Bunun 2 eni. Deməli eni beraber oldu 7'ye. Bunun da eni beraber oldu 21'e. Deməli 2 en beraber oldu 28'e. Aradan kaldırılan sonra 4 en de beraber oldu 56'ya dedik. Deməli bu hibidin kökünün kök hücresi 56'da artık. Bu hibridin kökünün bölünme zonasındaki
bir hüceyrənin mitoz bölünmesi zamanı metafaza mərhələsində. Metafaz normalde kromosom dəsti 2N4C olur. Ama belədirsə o zaman 4N8C olacaqdır. Əgər 4N56 isə 8C də bərabərdir. Deməli, deyəcək ki, 112'ye bərabər olmuş olur. Cavabımız 112 olacaqdır. İdaptasiya deyil. Heyvanın tənəffüs sistemin meydana çıxması bu aramorfozdur. Quruluşun sadələşməsi ümumi degenerasiyadır. Meyve ve tohumların küləklə yayılmağa uyğunlaşması, bəli, uyğunlaşmazsa idaptasiyadır. Bunu idaptasiya kimi götürəcəyik. Prokaryotların əmələ gəlməsi bu aramorfozdur deyəcəksiniz. Bəzi bitkilərin yarpaqların tikanlaşması, bəli, bu da idaptasiyadır. Demək idaptasiya deyil deyəndə birinci idaptasiya deyil, İkinci adaptasiya deyil ve beşinci adaptasiya deyil. Ona göre doğru cevabımız 1, 2 ve 5 cevabı olmuş olacaktır. 1, 2, 4 cevabı üzerinden. 1, 2, 4 cevabı olmuş olacaktır dediniz. Çünkü prokaryotların gelmesi aramorfozdur. Bu ise adaptasiyadır. 3 ile 5 adaptasiyadır. 1, 2, 4 ise adaptasiya değil. 25. sual. İnsanın qarın boşluğunda yerleşen bezlerin hazırladığı hormonları seçin deyir bize. Deməli, baxırıq. Buradan insanın qarın boşluğunda yerleşen organları soruşur bizden. İnsulin insanın qarın boşluğunda yerleşecektir. Deyəcəksiniz, tiroksin qarın boşluğunda yerleşmir. Timozin döş boşluğunda da yerleşməyəcəkdir. Adrenalin qarın boşluğunda yerleşəndir. Bir de glikagon qarın boşluğunda yerleşəndir. Ona göre 1, 4 ve eyni zamanda 6 cevabı olmuş olacaktır. Deyəcəksiniz. Sonra 26. sualımıza baxaq. Nöqtələrin yerine uygun gelen sözlerin düzgün ardıcılığını müəyyən edin. Bu organoid hüceyrənin ehtiyaç duyduğu ATP'in büyük bir qismini oksijen istifadə ederek sintez edir. Ona göre 3'ü yazıram bura. Mən söhbət mitoxondridən gedir zaten. Məmələr sinfinə ait canlıların yetkin eritrositlerinde ve prokaryotlarda olmur. Demek doğru cevabımız 3 ve 4 cevabı olmuş olur. 27. sualımıza. İndi gəlin beraberce buradan 27. suala baxaq. Paleozoik erası, mezozoik erası. İlk defa buğumayaqlar quruya çıxmışdır. Deməli bu olacaq paleozoik erasında. Yeni heyvan tiplərinin yaranmasına imkan veren aramorfoz protozoida yarandı. Sonra heç birində yaranmır zaten. B-ni yazdıq bura. Trilobitlerin nesli kesilmiştir. O da paleozoik erasında. İlk defa memeliler yarandı. Mezozoida. Uçan onluqlar yaranmıştır. O da mezozoida. Situasiyaya gedək. Tədqiqatçı mikroskopla heyvan hüceyrəsinin mitoz bölünməsini izləyərək. Mitozdur. Bunu yadda saxlayın. Fazla veren prosesleri yaxından tanış oldu. Şəkildəki fazanın adını. Artıq kromosomlar bir-birindən ayrılıb. Kromosomlar bir-birindən ayrıldığına görə deməli bu olacaqdır. Anafaza. Belə deyək. Bu fazda hüceyrədə neçə xromosom olduğunu 1, 2, 3, 4, 5, 6, 6 da buradan. Deməli bu fazada 6, 6, 12 dənə xromosom vardır. Təbii ki 4N'dir də onun stabı. Yəni 4N'dir ama 4N'i 12 dənə xromosomu vardır. Dedik bunların bir buradan. Sonra geldik bura. Bu fazda xromosom sayı 2 dəfə arttığını söylemek olar mı? Bəli, olar. Çünkü anafaza mərhələsiydi. Anafaza mərhələsində kromosom sayı 2 dəfə artmış olacaqdır. Tək kromatik kromosom qutbə çəkildiyi üçün. Bu hüceyrənin ait olduğu canlının somatik hüceyrəsi 2N'i, buradan zaten biz 4N'i 12 götürmüşdüksə, 2N'i de beraberdi neçəyə? 6'ya. 2N'i beraberdi 6'ya. Deməli, somatik hüceyrəsinin bir nüvəsində 6 dənəsi bir somatik hüceyrəsidir. 8 dənə də qameti. 8 dənə də qamet deyəndə qametlərdə nəyə bərabər olacaqdır? Qametlərdə 3'e bərabər olacaqdır. 8 vurulsun 3, o da bərabərdir. Demək 24 eləyər. 6 budursa, 24 də budursa toplam birlikdə 30 dənə burada xromosom olduğunu deyə bilərik.